Kaliforniyada keçirilən DARPA robot müsabiqəsində nümayiş etdirilən robotlardan insanlar üçün sadə bir işi görmək tələb olunur. Avtomobil sürmək, pilləkənləri qalxmaq, çətin ərazilərə keçmək kimi. Bu kimi cihazları dizayn etməyin nə qədər çətin olduğu sərgidə nümayiş etdirilib. Bir neçə gün sonra isə hər il Tokyo'da keçirilən qida cihazı və texnologiya sərgisində aşbaz robotun ərzaq hazırlaması və digər cihazların yemək bişirməsi ziyarətçilərin diqqətini çəkib. Yaskawa elektrik şirkətinin menedjeri Akihiro Suzuki deyir ki, onların robotu Motoman əla mətbəx köməkçisi ola bilər. O heç vaxt yorulmur. Aydındır ki, yeməklərin dadını, duz istiotu və ya qazın istiliyini yoxlamaq onun üçün çətindir. Ancaq əgər ona konkret resept versəniz, o sizə eyni yeməyi dəfələrlə bişirə bilər. Suzuma cihazları hazırlanması mürəkkəb diqqət istəyən Yaponiya ləzzətini sushi düzəldən robotu ziyarətçilərə təqdim edib. Hiroshi Monden şirkətin menedjerlərindən biridir. Sushi dünyada getdikcə yayılsa da, sushi aşbazları o qədər də çox deyil. Bu cihazın köməyi ilə hər kəs sushini asanlıqla və istədiyi miqdarda hazırlaya bilər. Digər heyran edici yeni texnologiya isə Furukawa Kikoro şirkəti tərəfindən təqdim edilən yumuşaq maddələri dağıtmadan daşıyan cihazdır. Şirkətin menedjeri Takuya Furukawa deyir ki, bu robot fast food sənayesi üçün mükəmməl cihazdır. Bu cihaz hamburgerin çörəyi kimi yumuşaq maddələri götürmək və ya xəmiri buzdolabına, sobaya dağıtmadan qoymaq üçün dizayn edilib. Şirkət bu cihazın hansı texnoloji ixtiraya əsasən düzəltdikləri haqda heç bir şey demək istəməyib. Ekspertlər bu cihazın yəqin ki, su molekullarını itən xüsusi hidrofobik material ilə örtüldüyünü güman edirlər. Alma soymaq və onları dilimləmək kimi funksiyalara malik digər robotları da yaxın günlərdə mətbəxlərimizdə görmək mümkün olacaq. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.